yəyə keçməsən əlbəttə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Müdafiə Nazirliyinin məlumatı. Avqustun 16-sı saat 19. 40-radələrində Rusiya sülh məramollarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri Azərbaycan ordusunun Şuşa rayonu istiqamətində yerləşən mövqelərinin qarşısında uzunmüddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Ordumuzun bölmələri tərəfindən görülən təhrəsəsiz olmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Bundan əvvəl avqustun 16-sı saat 18:20-dən başlayaraq Ermənistan silahlı qüvvələrinin bölmələri Basarkəçər rayonunun Əzizli yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə bir neçə dəfə müxtəlif çaplı atıcı silahlardan atəş açub Konkret az xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bölmələrimiz tərəfindən qeyd olunan istiqamətdə cavab tədbirləri görülüb, məlumatda qeyd edilib.